Narahat olma. Oğuz diyecek. Yaxşıdır. Eğer o işin hareket edersen ama kısmısın bazen. Şimdi ben özüm oldum. Getirin onu buraya. Sakit de. Bu oyun kaydaları elədi. Geçen defa bir sensizdi ki, sen bizi işinlerdin. Ama bu sefer başkası oldu. Sen bizi işinlerdin. Eşitim ben. Eğer sakit. Eşitim ben. Ben size sakit dedim. Sakit. Ben seni takozam. Eşitim ben. Ben size kesin defa dedim. Ve yine tekrar edirəm. Ben sakınmam. Abi sen niye böyle inatkarsan? Pulla saklan idmansı öz mənəvi dəyərini satmış gibi bir adamdır. Onu. Sen deyəsən bilmirsən, ağrı düşünsən. Sən elə bilmirsən mən kimi. Başa sağ ol. Ərbi sən. Olsun deyilir, bağır. Sənin başqa yolu yoktur. Mən sənin kariyeri alırım. Sən həyatını da puç edirəm, eşitin məni. Sen diyersen bizi boşa düşürün. Geçtim ben dedim. Fert, Aziz, o kemer onurlu. Sen içimleri zor. Ben size bir şey diyeyim ki, böyle yollardan siz öz ultimatınızı qabağa çeke bilmeyeceksiniz. Bir vaxta kimi, bir vaxta kimi olacak. Ama ne vaxta kimi? Ben ne vaxta kimi de onda artırırsın size. O meşok diye, o zərba tamır. Gör çempion olacak. Mən əfəri yoktur. Olacağı çempion. Kemal onun olacağı. Sen onun olacağısan. Onun qabağına bir tane dildirək düşsün. Mən size bu sözü deyirəm ki, onu vur başlayacak. O düşen rəqibi ona da mən başa salaram. Eğer o mənim sözümden çıxsa. Herkes sizin fikirlerinizde deyiniz kimi satılmıyor. Mən əfəri yoktur. Hamısı satılacak mənə. Mənə bax diqqətlə. Nə vaxta kimi onda artırırsınız? Neçədən döyüşəcəksiniz qabağa, hə? Bir dənə, iki dənə, üç dənə, də vur başlayacaqlar, onda ağlınız başınıza gələcək. Ana nə idi maçı deyə o siz mənim üstünə xoş gəlirsə ona görə. Kim deyə o? Elə güclü boksörda çıxdı mənə vuruşdu. Duxu var. Sən ona udızlayırsan. Əgər sən ona udızmasan, udızlayırsan. Gəlin bura. Olsun da mən görüm uda biləcəm. Sən deyəsən problemlər başqa oyunla çıxacaq. Problem sizdə o boksunuz olacaq. Geçsiniz, qabağında güclü bir idmansı çıxacaq. Ondan sonra görüm ne edəcəksiniz siz? Satılma idmansı. Sən ona heç nə edməyəcəksən. Mən dedim, mən sözü bilirim. Sən... Mən sənə axırınızda dedim. Sən məni sözümü yerə qoymuşdursan, eşitdin? Sən özün üçün problem yaratma. Mən səni tapacam. Mən sənin başını kəsəcəm. Eşitdin?
Yatmaz ama zaman dünya uzmanıza sen yat istiyorsan yok uzmanıza. Eşit uzmanıza da mezhebim verdi sana.